Mən mobil bəy barədə ümumiyyətlə fikir bildirməmişəm. Onu tanımıram da heç. Necə yəni tanımırsan? Həyat yoldaşıdır. Yox, bilirəm. Yəni şəxsiyyət olaraq tanımamışam mən indiyə qədər. Ona qədər fikir bildirmirəm. Sən də tanımaq da istəmir. Sən də mənim bir yoldaşlığım ola bilər. Ola bilər? Nə yoldaşlığım ola bilər? Mən sizlə mənim yoldaş olmaq istəyirəm ki. Mən adam işinsən. Qadın da deyəm, hələ ayaqlamaq istəyirsən. Necə? Ha? Necə? Qadın da deməli ayaqlamaq istəyirsən sən onu. Ayaqlamaq yox, mən fikir bildirirəm. Çox naxaq fikir verdin. Bəli, çox düzgün fikir bildirirəm. Sən fikrini ayrı yerdə bildirə bilərsən. Xeyr. Burada yox. Burada bildirə bilər. Hüququn yoxdur sənin. Mobil, mobil. Mobil.